Birinci məsələ hökmü barəsindədir. Ümrə ziyarəti etməyin hökmü fuqaha arasında, alimlər arasında ixtilafdır. İki məşhur görüş var. Bir görüşdə olan alimlər deyiblər ki, vacibdir. Hər bir müsəlman həyatında bir dəfə ümrə etməlidir. Vacibdir. Əgər imkanı olub etməsə, ona günah yazılır. Ümrə. Bunu şafilər deyiblər və həmbəllər deyiblər. Həmbəllərin görüşüdür və şafilərin görüşüdür. İkinci görüşdə olan alimlər deyiblər ki, müstəhəbdir. Yaxşı olar ki, sən ümrə ziyarətinə gedəsən, lakin gedməsən heç bir günah yoxdur. Bu görüş hənəflərin və maliklərin görüşüdür və Şeyxülislam İbn Teymiyyə rahimahullah bu görüşü tərcih edib.